Gələk bunun YouTube-da saxta izləyici yığması məsələsinə. YouTube-da çox insanın bilmədiyi pullu proqramlar var. Elə proqramlardır ki, saxta izləyici sayı yaradır. Aylıq 800-1000 dollar arası dəyişir bu proqramlar. Baxış zamanı hiss edilmədən, yəni getdikcə izləmə sayı artır. Təxminən 1000-3000 arası saxta bəyəni verir, like verir. 2000-4000 arası saxta izləyici yaradır. Siz də bilirsiniz ki, YouTube-da elə bir funksiya yoxdur ki, bəyənənlərin və izləyənlərin kim olduğunu girib baxa bilək. Əgər YouTube-u izləyirsinizsə, bilirsiniz bunu. Bunun Əli Həsənova bağlı xüsusi maaşa 30 durulmuş, ondan çox trolu var. Hər biri ondan çox profil, kanal işlədir. Nəticədə saxta 100-dən çox komment yazan profil olur. Kommentlərdə aktivlik yaradırlar və güya izləyici sayını artırırlar. Buna dəstək verirlər. Bunun işçiləri var. Diqqətlə baxsaz, analiz etsəz, siz də əmin olarsınız ki, mənim dediklərim məsələ bu YouTube sahəsində, YouTube məsələsində doğrudur, dəqiqdir. Necə ola bilər ki, videoların bu qədər baxışı olsun, ancaq abunə sayı qalxa bilməsin, elə 11000-12000-də getsin? Cavab çox sadədir. Çünki əksəriyyəti saxta izləyici və bəyənilərdir. Dəyərli həmvətənlərim, bunun fitnəsinə uymayın. Genişlənməkdə olan xalq hərəkətlənməsinə mane olan bu paraziti tamamilə YouTube məkanından silin. Bir saniyənizi sadəcə ayırın. Girin YouTube kanalından dislike edin və ümumiyyətlə onun kanalına girib YouTube-una baxmayın. Çünki bu adam doğrudan da şər, xatadır. Bu adam fitnə yayır. Bu adam insanlarda hərəkətlənməni giz vəziyyətdən gətirib çıxardır. Beyinlərdə xaos yaradır. Beyinlərdə xaos yaranırsa, adam doğru düzgün qərar verə bilmir. Siz bunu daha yaxşı bilirsiniz, görürsünüz. Xüsusilə Rusiyada yaşayan soydaşlarım, əziz həmvətənlərim, bu adama pul göndərməyin. Sizin pullarınız saxta proqramlara gedir, troll işçilərə gedir və həmçinin də Qurban Məmmədovun cibinə gedir. Onsuz da hakimiyyətdən aldığını alır bu adam. Niyə siz zidin-zidin pul qazanasınız, bizneslə, ticarətlə məşğul olasınız, bazarlarda işləyəsiniz, ailənizə pul göndərdiyiniz pulun bir hissəsini bu adama göndərirsiniz və bu da bu işlərlə məşğuldur. Saxtakarlıq həmçinin də xalqın hərəkətlənməsinin qarşısını alır bu adam.